Tenha evin bir küncüne kısılıp hatıralar kırıntısı sepersen, herden onun ətri gələn yastığı qucaqlayıb miskin miskin öpersen, kədər gəlib tez-tez səni yoxlayar, bir cüt öpüş dəfn olunar yanaqda, xatirələr ürəyini oxlayar, neçə gülüş lal deyənar dudaqda, külək əsər, küçələri dağıdar, külək əsər, dərdi səri dağıtmaz, xəyal dönüb gözlərinə qayıdar, ancaq özü bir də geri qayıtmaz. Hər küçədə bir xatirə, min dilək, ögey baxar o küçələr, səkilər. Ağ saçların payız vuran budaq tək, çiğinlərə yarpaq yarpaq tükülər. Tək çəkərsən bu sevginin yükünü, hər döngədə bir iz gəzər baxışlar. Xatirələr dolandıqca səkini, ürəyinə bir qəriblik baxışlar. Qəmgin gözdən töküldüyücə gilələr, ümidlərin göz yaşında boğular. Otağında tək qalanda gecələr, eşq əzabı min çalarda doğular. Nakam eşqin bu dil bilməz həsrəti, dodağından gülüşünü aralar. Qara bəxtin qara giymiş qisməti, neçə yerdən ürəyini yaralar. Həsrət yükü nə dözülməz, nə böyük. Ağır olur, çətin olur daşımaq. Gömülərsən bu əzabı ömürlük, innən belə lüzumsuzdur yaşamaq.